asker verdiği şey sen nesi satın olsun bile verebilirsin hakkı. Sus. Sus buna. Danışma. Danışma be sen. Oğlum. Oynama. Benim karım eliyim sen. Gənclik dövrünün çılgınlığı ilə düşünmədən addım atırlar. Bəzən isə valideynlərin təhriki ilə baş tutur erkən nikahlar. Hələ həyatda və cəmiyyətdə özlərini tam təsdiq etməsələr belə evlilik kimi ciddi bir məsələyə rahatlıqla addım atırlar. Sonunu düşünmədən və yaşlarının az olmasına baxmayaraq. Belə evliliklərin böyük əksəriyyəti isə boşanma ilə nəticələnir. Statistikada vəziyyətin nə qədər ciddi olduğunu göstərir. 2011-ci ilə müqayisədə ötən il nikahların sayı 11,3% azalıb, boşanmalar isə 3,6% artıb. Ümumilikdə boşananların sayı ölkədə il ərzində 11 min nəfər təşkil edib. Statistik rəqəmlərdən də belə görünür ki, ölkəmizdə ailə quranların sayı ilbəil azalsa da, boşananların sayı artmaqdadır. 2000-2011-ci illər ərzində Azərbaycanda 15-17 yaş arası gənclər arasında 30 min erkən nikah bağlanıb. Bu cür nikahların əksəriyyəti 15,2% kənd yerlərinin, 9,6% isə şəhərlərin payına düşüb. Həyatın nə demək olduğunu anlamadan, düşüncə tərzi formalaşmayan, sadəcə dəyişiklik xatirinə evlənən cütlüklərin sayı kifayət qədərdir. Bəs gəlin görək, onları bu addımı atmağa vadar edən nədir? Regionlarımızda mövcud olan erkən nikahların səbəblərindən biri də valideynlərin öz qızlarının evdə qalmaq qorxusu var. Şöbə rəisinin sözlərinə görə, uşaq ölümü də ən çox erkən qurulan ailələrdə baş verir. Fiziki baxımdan sağlam görünə bilər insan, amma doğuş yaşına, doğumu reproduktiv yaşa gəlib çatmadıqda, təbii ki, o sağlam uşaq dünyaya gətirə bilməyəcək. Həkimlər də erkən nikahların sonunda böyük fəsadlara yol açdığını qeyd edirlər. Az yaşlı qızlarımızda doğuş vaxtı fəsadlar verir. Bunlardan da uşaqlıq yolunun cırılması, CD kanalının zədələnməsinə səbəb ola bilir. Hormonal balans formalaşmadığı üçün hətta sonsuzluğa qədər gətirib çıxada bilən fəsadlar verir. Ekspertlərin fikrinə görə ailə quran cütlüklərin ən əsas önəm verdikləri şeylərdən biri ailə dəyərləri olmalıdır. Bunu bacarmayan cütlüklərdə isə yaşlarının neçə olmasından asılı olmayaraq qurduqları ailə mütləq dağılacaq. Bu hala ailənin himayəsində olan bir adamdır. Müstəqil qərarlar verə bilmir. Ailə anlayışın nədir, ailənin yükün nədir, ailədə yarana biləcək belə deyək, həm yaxşı, həm də pis situasiyalarda nə cür hərəkət etmək lazımdır. Bunlar bunu bilmirlər. Və nəticədə problemlər genişlənir. Mütəxəssislər hesab edirlər ki, evlənən cütlüklərin bir-birinə adaptasiya olması 3-5 il müddətində dəyişir. Erkən evlənən ailələrdə isə bu ən əsas problemlərdən olur və nəticədə qurulan ailələr dağılır. Bugün çox yaxşı olardı ki, ailə qurmadan öncə necə ki tibbi müayinəni vacib hesab etmirlər, həmin tibbi müayinənin içində psixoloji müayinəni də qoymaq olar. Əgər bu olsa, o ailələrin dayanıqlı olmasına gətirib çıxaracaq. Erkən nikahlar cəmiyyət tərəfindən də birmənalı qəbul edilmir. Erkən evliliklərə necə baxırsınız? Pis baxıram. Səbəbi? Səbəbi odur ki, onlar hələ həyatı başa düşmürlər. Erkən evlilər yaxşı baxıram, çünki onlar valideyn məsləhətinə olur. Valideyn məsləhətinə olan bütün hər bir şey sonluğu yaxşı nəticələnir. Və əgər insan hazırdırsa erkən evlilik qurmağa, yəni ki, tam məsuliyyəti öz boynuna götürə bilirsə, normal baxıram. Yəni, cavan adam biraz ailəni yaxşı idarə eləməzdə məncə.